Sabahda bir tane maşın gelir. Elə bilirsən, hamı qabaq qabağa gedir, bu dal dala gedir. Gör nə maraqlı maşındır. Bugün akşam saatlerinde Ziya Bünyadov prospektinde garibe avtomobil peyda olub. Qala News haber verir ki, gönderilen videodan avtomobilin modeli, markası bilinmese de ilk bakışta onun geriye hareket elədiyini zənn eləmək olar. Lakin dikkat elədiyi de məlum olur ki, bu avtomobil hansısa modelin qarışığından yığılıb ve başka avtomobilin ön tərəfi kəsilərək arxa hissə kimi bərk edilib. Nəticədə avtomobilin iki başı əmələ gəlib, həmin görüntüləri təqdim edirik.